Elə sevgiylə gözəl bir xanəndəmizi sizə təqdim edirik. Hər dəfə gəlmir, hər səhər gəlmir. Xüsusi bayram səhərində gəlir. Sevilən xanəndəmiz, istedadlı müğənnimiz Zabitə Aliyeva. Hoş gəlmişsiniz Zabitə, sabahınız xeyir. Necə siz özünüzü, necə hissəsiniz? Elə o mikrofona sizin səsinizi ala. Bu torpağın, bu diyarın gözəl xanəndəsi, gözəl müğənnisi, sabahınız xeyir. Sabahınız xeyir olsun. Bu gözəl gündə sizinlə birlikdə olmaqdan gözəl heç nə ola bilməz, mənə elə gəlir. Əhvalım da ki, çox yaxşıdır. İnşallah siz də yaxşısınız. Sizin gəlişiniz özü bayramdır, bu ayrı bayramdır. Amma bu bayramda gəlişiniz bir başqa gözəldir. Bayramınız mübarək. Çox sağ olun. Neçə gözəl Ramazanlara, neçə xeyirli Ramazanlara. Çox sağ olun, mən də təşəkkür edirəm. Biz izləyən tamaşaçılarımızı və sizləri, bütün səhər kollektivini ürəkdən təbrik edirəm və arzu edirəm ki, Allah həmişə belə bayram dolu günlər qismət eləsin bizi. Çox sağ olun. Amin inşallah. Biz doğrudan da bu günlərdə həm bayram bayrama qarışdıq, xarı bülbül musiqi, beynəlxalq musiqi festivalından danışdıq. Mən istərdim ilk sualımı elə bugünkü günün mövzusu ilə bağlı sizə başlayayım, sizin fikirlərinizi alıb. Bugün mövzumuz nəyə görə şükür edirsiniz, nəyə görə şükürlüsünüz? Siz nəyə görə şükür edirsiniz? Hələ bu səhər sizin fikrinizi eşitdik. Əslində, bilirsiniz, Allahın verdiyi hər bir şeyə şükür edirəm. Hər səhər salamat oyandığım üçün və əzizlərimin, yaxınlarımın salamat olduğu, dostlarımın salamat olduğuna və yeni nələrisə etməyə, yeni hansısa bir səhvlərimi düzəltməyə, yeni nələrisə etmək üçün Allahın mənə şans verdiyi üçün çox şükür edirəm buna ki, çox sağ olsun. Yeni nələrisə etmək demişkən, uzun bir vaxtı görüşmürük, efirdə görüşmürük, amma həyatda dostluğumuz, təbii ki, söhbətlərimiz, ünsiyyətimiz davam edir. Mən bu günlərdə isti-isti, yox, qaynar-qaynar bir mahnı dinlədim, çox böyük bir ləzzət aldım. Hətta səhər işə gələndə də, avtomobildə də dinlədim. Hələ ki, səsləndirə bilmirik, hələ ki, təqdim eləyə bilmirik. Nə vaxtı icazə verildi, onda çox saylı tamaşaçıların ixtiyarına veriləcək bu mahnı. Mən istəyirəm, o son lentə aldığın, son oxuduğun o mahnı ilə bağlı bir qədər məlumat verəsən, zəhmət olmasa tamaşaçılara. Digər əsərlərlə bağlı da. Ramazan ayında yazdıq. Bir iki həftə bundan qabaq musiqisi Faiq Süzətdinovdur. Sözlər Əli Vəli oğlunun çox sevdiyimiz mənim məhəbbətim mahnısı. Adını dəyişirik də. Dəyişirik, can qoyuruq. Can qoyarız o mahnının adını. Çünki orada xüsusilə belə bir can müraciəti var. Bunda qeyd edəyim ki, mənim bütün yeni mahnılarımın ilk dinləyicisi Azər olur. Doğrudan çox güzəl. Bəli, ona görə inanıram, Azərin zövqünə inanıram. İlk xeyir duanı da ondan aldım. Estağfurullah, bir dost sadəcə təbrik olur bu. Yaxşı, bəs yeni nələr var? Bunu dinlədim, bunu daha maraqlı soruşuram. Efir, daha nə mahnıları oxumağı planlayır dostumuz? Faiq Süzətdinovdan iki dənə yeni mahnımız da var. Artıq aranjman olunubdur. Sadəcə mənim oxumağım qalıb. Onu da oxuyan kim ilk olaraq Azərsənə göndərəcəm və ondan sonra tamaşaçılarımızı, dinləyicilərimizə göstərəcək Allah qəsə. Ümumiyyətlə, pandemiya, mən düşünürəm ki, sənətçilərin müəyyən bir standartlarını dəyişdi. Müəyyən bir bəziləri özlərini başqa yöndən kəşf etdilər. Tamaşaçıya başqa cür özlərini təqdim etmə şansı qazandılar. Pandemiya sizin yaradıcılığınıza necə təsir etdi? Nələr qazandınız özünüz üçün? Hansı dəyişikliklər etdiniz yaradıcılıq baxımından? Bilirsiniz, əslində, ümumiyyətlə, izləyən tamaşaçılar bilirlər ki, mən belə təkəbbür kimi, özündən razılıq kimi çıxmasın. Mən çox tez-tez efirlərdə görünən biri deyiləm. Hər efirdə, verilişdə çıxıb iştirak eləmirəm. Nəyə görə? Ümumiyyətlə, özümü harada daha rahat hiss edirəmsə, orada özümü olduğum kimi təqdim edə bilirəm. Və ictimai televiziya mənim ən çox sevdiyim kanallardan biridir. Dəvət aldığım zaman sözsüz, şərtsiz həmişə gəldiyim kanallardan biridir. Amma pandemiya dövründə yaradıcılığıma davam etdim, ancaq bu xasiyyətimi tərgidə bilmədim. Elə yaradıcılığına davam etdim, bu xasiyyətinə də davam etdim. Eyni cürdə davam etmişəm. Çox gözəl. İkinci bir mahnı alaq mı, yoxsa hələ biz? Bir mahnı da səslənəcək, qaytar eşqimi. Hər kəsin, hər kəsdə mütləq ki, bir eşq payı var, bir sevgi payı var. Əgər sizin içinizdə kimdənsə zövq alaraq, kimisə sevərək, onu özünüzə doğma sayaraq yaşadığınız bir sevgi payı varsa, əmin olun ki, onun bir hissəsi də, bir payı da qarşıdakı nəfərə aiddir. Lütfən. Onu qaytarın. Yəni, bu çox böyük bir uğurluqdur. Əgər kimisə sizdə sevgi payı varsa, xüsusən də bu Ramazan günlərində, bu sevgi bayramında, bu şəfqət bayramında sevginizi, eşqinizi
doğmalarınızdan, yaxınlarınızdan əski etməyin. Bu mesajı vermək istəyəsəz də bu İrfan linkini göndərirsiniz. Artıq qarşıda gələn hər şeyi dəqiq formada başa düşəcək. Zabitə Aliyevanı dinləyirik. Buyurun, söz sizdədir. Təşəkkür edirik. Sürayinə belə adəti üzrə bir təşəkkür elədi, bir şükür elədi. Sizi də yerinə çox şükür olsun, çox sağ olun. Həqiqətən də bugün musiqimizi sağlam şəkildə təqdim edən, sağlam şəkildə ifa edən xanəndələrimizi, müğənnilərimizi görəndə insan ona da şükür edir. Və bu bizim şükür etdiyimiz həm də əsas elə şükranlıqlarımızdan biridir. Ona görə də biz Allaha şükür edirik, sənə təşəkkür edirik. Çox sağ olun, siz də verənə çox şükür olsun. Yaxşı ki, sənətə həqiqətən dəyər verən bizim kanallarımız var, bizim dostlarımız var. Çox sağ olun, təşəkkür edirəm və arzu edirəm ki, hər səhər biz kanalı açanda sizi görürüm. Çox təşəkkür edirik. Bizi çox xoşuydu və sizə təşəkkür edirik ki, səhər vaxtınızı ayırdınız. Bizimlə bu gözəl səsinizi tamaşaçılarımıza təqdim etməyimizə bir vəsilə oldunuz. Minnətdarıq gəldiyiniz üçün. Çox sağ olun. Mən təşəkkür edirəm dəvətiniz üçün. Təşəkkür edirik. Görüşmək ümidilə. Bayramınız bir daha mübarək. Zabitə Aliyeva bu səhər bizimlə idi. Bu bayram səhərində həm də sizinlə.